Rusiyadakı iqtisadi böhran sadəcə bu ölkənin vətəndaşlarına deyil, eləcə də çörək pulu qazanmaq üçün şimal qonşumuza üç tutan miqrantlara da təsirsiz ötüşmür. Rəsmi rəqəmlər Rusiyadan xaricə pul köçürmələrinin son 5 ilin ən aşağı səviyyəsinə düşdüyünü göstərirlər. Moskva büromuzdan Akşin Sabiroğlu həmvətənlərimizlə görüşərək bunun səbəblərini araşdırmağa çalışıb. Rusiya Mərkəzi Bankı 2015-ci ilin birinci rübündə ölkədən xaricə ümumilikdə 2,1 milyard dollar pul köçürməsinin qeydə alındığını açıqladı. Halbuki keçən ilin eyni dönəmində bu rəqəm 3,9 milyard dollar təşkil edib. Bu ilin ilk rübündə Rusiyadan müstəqil dövlətlər birliyi ölkələrinə 1,8 milyard, digər ölkələrə isə 348 milyon dollar köçürülüb ki, bu da 2010-cu ildən bəri pul köçürmələrində ən aşağı rəqəm sayılır. Mərkəzi Bankın açıqladığı xüsusilə müstəqil dövlətlər birliyi ölkələrinə pul köçürmələrindəki azalmanın rekord səviyyədə 50%-ə yaxın olduğu bildirilir. Moskva bazarlarında ticarətlə məşğul olan həmvətənlərimiz də indi ailələrinə daha az pul göndərdiklərini etiraf edir. Səbəblər isə müxtəlifdir. Əvvəlki alver yoxdur, müştərilər azalıb, ona görə də əvvəlki pulu biz evimizə göndərə bilmirik. Çox zəifdir, alver yoxdur. Önümüz qazandırmış özümüz zorunu görür, qabaqlar yaxşı idi. Ekspertlər Rusiyadan xaricə pul köçürmələrinin azalmasının başqa bir səbəbi kimi isə son zamanlar yerli banklara olan etimadın yenidən yüksəlməsi və buna paralel olaraq da banklara depozit qoyuluşlarının artmasını göstərir. Bu ilin ilk rübündə neft gəlirləri 41%, təbii qaz satışından gəliri isə 35% azalan Rusiyada iqtisadi böhran davam edir. Ölkə iqtisadiyyatının bu il 4% geriləyəcəyi ehtimal olunur.